Orduxan bəy, bu son üzə çıxan məlumatlar Avropada Azərbaycan haqda təsəvvürlərə necə təsir göstərib? Ümumiyyətlə, Avropalıların Azərbaycan haqda bilgilərini necə dəyərləndirərdiniz? Əvvəla onu deyim ki, son medialarda, qəzetlərdə, televiziyalarda Azərbaycan haqqında, Azərbaycan hakimiyyətinin Avropa ölkələrində pul yuma maşınının pulları, Azərbaycanın var dövlətini Avropaya dağıtması çox mənfi qəbul olunub. Baxmayaraq ki, bu pulların 99%-i Avropalılara qismət olub. Bu bir korrupsiya göstəricisidir və Avropalılar da korrupsiyanı sevmirlər. Əfsuslar olsun ki, Avropanın içində də, Avropalıların içində də bizim hakimiyyətə bənzər insanlar çoxdur və hakimiyyətin korrupsiyonerləri çalışıblar ki, o insanları pul məğzində özlərinə cəlb edə bilsinlər. Hətta Azərbaycanı tanımayan belə insanlar, Azərbaycan haqqında heç vaxt heç nə eşitməmiş insanlar belə gülərək Azərbaycan üçün baş aşağılığı gətirən bir tərzdə bunu qəbul etmişdilər. Doğrusu, Azərbaycanın heç bugünə qədər də son 20 ildə elə bir plus nüfuzu olmamışdı. Deyərsiniz, nədən? Birinci, ondan irəli ki, bildiyiniz kimi Amerikada da bu bilinir. Avropada yaşayan azərbaycanlıların 98%-i siyasi və ya iqtisadi mühacirdir, refugi yəni. Bu da ki, heç bir baş ucalığı gətirən bir hal deyil. Çünki sən Azərbaycan haqqında nə qədər gözəl şeylər, nə qədər gözəl işlər danışsan və onlarda bir sual yaranır. Onda sən niyə mühacirsən? Sən onda niyə öz gözəl ölkəni tərk edib gəlmisən Avropada kamplarda yaşayırsan? Durum budur. Avropalılar belə baxırlar Azərbaycana və bu da ki, 100% Azərbaycanda olan mövcud rejimin apardığı yanlış siyasətin və Azərbaycana qarşı olan yanlış göstəricidir. Avropa Şurasının baş katibi Torbjørn Jagland Azərbaycan rəhbərliyi tərəfindən ona qarşı mütəşəkkil hücum kampaniyası başlandığını deyir. Azərbaycanın Avropa Şurasında üzvlüyünün perspektivlərini necə görürsünüz? Azərbaycanın Avropa Şurasındakı heç bir perspektivi bu günlərdə ola bilməz və bunun haqqında heç bir danışıqlar da gedə bilməz. Çünki Avropa Şurası da Strasburg şəhərində və Avropa Birliyi Brüsseldə bunlar hamısı gözəl bilirlər ki, Azərbaycanda insan haqları hər gün pozulur və bu daha da şiddətli irəlləyir. Və bugün Azərbaycanın imicində ləkə olan 170-ə qədər tanınmış Avropa Şurası və Avropa Birliyi tərəfindən tanınan siyasi məhbus onu göstərir ki, Azərbaycanın Avropa Şurası, Avropa Birliyində və yaxud Ukrayna kimi, Gürcüstan kimi heç olmasa yer alması mümkünsüzdür. Orduxan bəy, Avropadan Azərbaycanda insan haqlarının ümumi durumu necə görünür? Əfsuslar olsun ki, Avropada, Amerikada, bütün qərb ölkələri də bugün Azərbaycandan bir umacaqları var, o da puldur. Və bunu açıq şəkildə edirlər. O vaxta qədər ki, Azərbaycan hakimiyyəti bugünkü rejimin əlindədir və bu pulları qısqanmadan öz hakimiyyətlərini əldə saxlamaq üçün Avropa və bütün qərb ölkələrinə yedizdirəcəklərsə, Avropa ölkələri bax belə də baxacaqlar bütün insan haqlarına və bütün demokratiya Azərbaycanda baş verənləri görməməzdən gələcəklər. Mən belə başa düşürəm ki, Azərbaycanın xilası Azərbaycanın Avropa ölkələri kimi, heç Avropa ölkələri kimi olmasa belə, yəni normal demokratik insan hüquqları bol olan bir ölkəyə çevrilməsi üçün azərbaycanlılar Azərbaycanda və Avropada və qərb ölkələrində yaşayan azərbaycanlılar bununla ciddi məşğul olmalıdır. Bunları biz etməsək, özümüz azərbaycanlı olaraq, heç bir Avropa ölkəsi və qərb ölkəsi bizim üçün heç nə etməyəcək. Çünki onların məqsədi ancaq və ancaq, mən buna əmin olmuşam, 10 ildir mübarizə aparıram diktaturaya qarşı və Avropada heç nə görmürlər Azərbaycanla bağlı. Çünki bir misal çəkəcəm, mən yaşadığım Niderland krallığında mən heç onu bilmirdim.
Keçen Den Haag şəhərində diktatorlar gecəsi deyilən bir gecə hazırlamışdılar Hollandlar. Orada açıq şəkildə dedilər ki, Hollandiya krallığı Avropa Birliyinin içində ən böyük biznes partnyorudur. Üçüncü biznes partnyorudur Azərbaycanın. Və bununla onu demək istəyirlər ki, yəni bizim işimiz ancaq və ancaq Azərbaycanla pul qazanmaqdır. Mən belə başa düşürəm. Özümüzü yormayaq Avropa, Amerika deyərək. Məcburi Azərbaycanlılar özü çarə qılmalıdırlar başlarına. Orduxan bəy, yeri gəlmişkən Azərbaycanın Avropadakı diaspora, demokratiya və insan haqları mövzularında müəyyən tədbirlər təşkil edir. Siz diasporun fəaliyyətindən razısınızmı? Bir daha deyirəm, Azərbaycanın kənarda, Azərbaycandan kənarda heç bir diasporası yoxdur, olmayıb və bu hakimiyyət ayaqda durana qədər də olmayacaq. Bütün o özünü diaspora sayan insanlar, 100% deyirəm, əminəm və sübut eləyərəm, cavab da verərəm hamısına. 100% hakimiyyətin, bu rejimin insanlarıdırlar və maliyyələşdikləri də ancaq və ancaq hakimiyyətin bu rüşvətxor məmurlarının pulları ilə özlərin diaspora adlandırıblar. Və bu son vaxtlarda da Azərbaycanda baş verən maliyyə krizindən əmələ gələrək heç bir qəpik də ala bilmirlər və heç səsləri də çıxmır. Heç də təşkil eləmirlər. Ya ancaq və ancaq Azərbaycandan mal çıxardıb, ya Azərbaycana mal gətirib, alver eləyirlər və o alverdən də 5-3 manat Azərbaycanı tanıtmaq adı ilə hər hansı bir şəkər bura nümayiş etdirirlər, paxlava nümayiş etdirirlər və yaxud da hakimiyyətdən bura gələn deputatlardan ya dövlət işçilərindən görüş keçirirlər, onu da şov edirlər. Azərbaycanın bugün Azərbaycandan kənardakı pro-Azərbaycan fəaliyyəti sıfırdır. Olsun diaspora, olsun hakimiyyət tərəfindən. Çünki son qalmaqallar bunu bir daha sübut etdi ki, bu hakimiyyət ancaq və ancaq Azərbaycanı talan etməklə məşğuldur. Bütün məmurların hamısının xarici ölkələrdə pulları, evləri, villaları, bütün var dövlətin Azərbaycanın talan eləyib başqa ölkələrə daşıyırlar. Və bu o deməkdir ki, Azərbaycanın imici sıfırdır. Çox sağ olun Orduxan bəy. Buyurun, təşəkkür edirəm.